müxalifətin bu ictimaiyyəti hazırlaması ki, Əliyevə bir status verilməlidir, bir titul verilməlidir, konstitusiyada dəyişiklik etməlidir, geri gəlmişkən İbav Azadə də enisin deyir. Bu məni ona düşünməyə vadar edir ki, doğrudan da bunlar konstitusiya nəsə bir dəyişiklik etməyə çalışırlar. Məsələn, bu Qazaxıstandakı kimi deyək ki, elbası, bilirsiniz, orada bir elbaşı statusu verilmişdir Nursultan Nazarbayeva. Ya bəlkə İran modeli, deyək ki, Ali Xameniyə bir ali lider statusu verilib. Hökumət gəlir, gedir, prezidentlər dırnaq arasında seçilir, amma ki, ali lider qalır, o ömürlükdür. Mənə elə gəlir ki, bu İlham Əliyev həm də onun üçün lazımdır ki, əlbəttə ki, əbədiləşdirmək üçün özünü, bu heç şübhəsiz. Amma eyni zamanda özünü cinayətlərdən immunitet qazanmaq üçün. Elementar, məsəl üçün, tərtər cinayətləri, vicdan məhbusları, müxalifətinə, vətəndaşlarına etdikləri, heç kəs ona, onu belə deyək,